Böyük düşüncənin sehri, uğurun əsl sirri. Necə daha çox qazanmaq, cəsarətlə rəhbərlik etmək və daha xoşbəxt yaşamaq olar. İngiliscə The Magic of Thinking Big. Azərbaycanca tərcüməsidir. Kitabı səsləndirməyə başlayıram. Uğur şəxsi rifahdır. Yaxşı ov, istirahət, səyahət, yeniliklər, maddi təminat və arxayınlıq, övladlarımız üçün geniş imkanlar və s. Uğur təqdir olunmaq, liderlik, iş və ictimai həyatımızda insanlar tərəfindən hörmət edilən, həsəd aparılan bir şəxs olmaq deməkdir. Uğur azadlıq deməkdir. Qayğılardan, narahatlıqlardan, peşmanlıqlardan, ruh düşkünlüyündən və uğursuzluq qorxusundan qurtulmaqdır. Uğur özünə hörmət deməkdir. Daima həyatından daha çox həqiqi xoşbəxtlik və məmnuniyyət duymaq. Sizə yaxın və bağlı olan insanlardan ötürü daha çox şey edə bilməkdir. Uğur qazanmaq deməkdir. Uğur qalib gəlmək deməkdir. Uğur qalib gəlmək, qazanmaq həyatın mənası və məqsədidir. Hər insan qələbə istəyir. Hamı bu həyatın təqdim edə biləcəyi ən yaxşı şeyləri arzuluyur. Heç kimin sürünə-sürünə yaşamaqdan, adi bir ömür sürməkdən xoşu gəlməz. Heç kim özünün ikinci növ insan kimi uğursuzluğa məhkum edildiyini düşünmək istəməz. İnsanı uğura aparan müdrikliyin tətbiqində ən təsirli nüanslardan biri inam gücünün dağları belə yerindən oynada bildiyini ifadə etməsidir. Dağları yerindən oynada biləcəyinizə inanın. Həqiqətən inana bilsəz bunu bacaracaqsınız. Çox adam dağı yerindən tərpədə biləcəyinə inanmaz. Bunun nəticəsi olaraq əksər insanlar buna heç cəhd də göstərməzlər. Yəqin belə bir ifadəyə də rast gəlmisiniz. Sadəcə, ey dağ, hərəkət elə deyərək dağı yerindən tərpədə biləcəyinə inanmaq gülüncdür. Bu qətiyyən mümkün deyil. Belə fikirləşən insanların ağlındakı inam və arzu anlayışları qarmaqarışıq vəziyyətdədir. Reallıq dağı yerindən sadəcə arzulamaqla tərpətmək olmaz deyir. Özünüzü müdiriyyət vəzifəsinə çəkməyi arzu edə bilməzsiniz. Arzularla özünüzü 5 otaqlı evə, 3 hamamı olan bir villaya köçürə bilməzsiniz. Sadəcə arzu edərək özünüzü lider postuna çəkə bilməzsiniz. Amma hansısa dağı inam vasitəsilə yerindən tərpədə bilərsiniz. Müvəffəqiyyət qazanacağınıza inanaraq uğur əldə edə bilərsiniz. İnam gücündə sehirli və metafizik heç nə yoxdur. İnanc öz təsirini belə göstərir. O, mən nikbinəm mövqeyinə keçə bilmək üçün lazım gələn güc və qabiliyyət yaradır. Mən nikbinəm, mən bacararama həqiqətən inansaz, bunu necə etməli olduğunuz öz-özünə ortaya çıxacaq. Hər gün dünyada bir çox gənc yeni işlərdə fəaliyyətə başlayır. Hamısı da nə vaxtsa zirvəyə yüksəlməyi arzuluyur. Lakin bu gənclərin əksəriyyəti yuxarı pillələrə yüksəlməyə lazımı qədər inanmırlar. Ona görə də zirvəyə qalxa bilmirlər. Yüksəlmənin mümkün olmadığına inandıqlarına görə zirvəyə gedən pillələri kəşf edə bilmirlər. Onların bu davranışları ortabab adi insanın mövqeyidir. Lakin bu gənclərin az bir hissəsi bacaracağına ürəkdən inanır. Onlar işlərinə zirvəyə yüksələcəm mövqeyindən yanaşır. Həqiqətən də sağlam inancla yüksəyə qalxırlar. Bu gənclər bacaracağına, bunun mümkünsüz olmadığına inanaraq təcrübəli idarəçilərin davranışlarını izləyir və müşahidə edirlər. Uğur qazanmış insanların məsələlərə necə yanaşdıqlarını və necə qərar verdiklərini öyrənirlər. Uğur qazanmış insanların reaksiyalarına diqqət yetirirlər. Bir işi görə biləcəyinə inanmış adamlara
daima bunu necə edəcəyi bilgisi də gəlir. 2 il əvvəl gənc qadın tanışım mobil ev satışı ilə məşğul olan bir filial açmaq qərarına gəldi. Çoxları ona vaz keçməsi, bunu bacara bilməyəcəyi istiqamətində tövsiyələr verirdilər. Ən çoxu $3000 sərmayəsi var idi. Bu işə başlamaq üçün $3000-dan qat-qat artıq 3 sərmayəyə ehtiyacı olduğunu söyləmişdilər. Rəqabətə bax dedilər. Üstəlik sənin nəinki mobil ev almaqda, hətta şirkət idarə etməkdə belə təcrübən yoxdur. Amma bu gənc xanımın özünə inamı və bacara bilmək qabiliyyəti var idi. Sərmayəsinin kifayət etmədiyini, bazarda rəqabətin çoxluğunu və təcrübəsizliyini dərhal qəbul etdi. Lakin dedi, əldə etdiyim bütün məlumatlar mobil ev bazarının genişlənəcəyini təsdiqləyir. Bununla kifayətlənməyib, mümkün rəqiblərimi də araşdırmışam. Bu şəhərdə mobil ev satışı ilə məşğul olanların hamısından yüksək nəticə əldə edəcəyimi bilirəm. Şübhəsiz müəyyən səhvlərə yol verə bilərəm, amma sürətlə zirvəyə yüksələcəm. Yüksəldi də. Sərmayə tapmaqda biraz çətinlik çəkdi. Bu işdə uğur qazanacağına olan sarsılmaz inamı ona 2 sərmayədarın etibarını qazandırdı. Və mütləq bir inamla təchiz olunmuş halda mümkünsüzü bacardı. Mobil ev istehsalçılarından biri ona məhdud sayda olsa da heç bir ilkin ödəniş, depozit, avans tələb etmədən satış bazası verdi. Keçən il ən azı $1 milyon məbləğində mobil ev satdı. Gələn il deyir, $2 milyon keçəcəyimi gözləyirəm. İnam, güclü inam zəkamızı yeni yollar, üsullar, vasitələr və nə etməli olduğumuzla bağlı tətikləyir və təhrik edir. Bacara biləcəyimizə inanmaq başqalarının da bizə inanmasına və etibar etməsinə səbəb olur. Çoxları inama əhəmiyyət vermir, uğur diyarının sakinləri kimi. Bəziləri isə əksinə. Bir neçə həftə əvvəl Amerikanın Orta Qərb vilayətindən birinin yollar idarəsində işləyən dostum mənə dağları yerindən tərpətmək misalına aid bir təcrübə danışdı. Keçən ay şöbəmiz yolların inkişafı proqramı çərçivəsində 8 körpü dizaynı hazırlamalı olan bir şirkət seçmək üçün tender elan etmişdi. Körpülər $5 milyon tikiləcəkdi. Seçilən mühəndislik şirkətinə dizayn və layihə hazırlamaq üçün 4%, yəni $200,000 ödəniləcəkdi. Bu sahədə 21 şirkətlə görüşdüm. Ən böyük 4 şirkət dərhal təklif göndərməyə qərar verdi. Yerdə qalan 17 şirkət isə kiçikdir. Cəmi 3-7 mühəndisləri vardı. Layihənin miqyası bu 17 şirkətin 16-sını qorxutdu. Layihəni gözdən keçirib başlarını yırğaladılar və cavab olaraq əslində bu iş bizim üçün çox böyükdür. Kaş bacara biləydik, amma buna cəhd etmək belə mənasızdır, dedilər. Amma bu biri cəmi 3 mühəndislə fəaliyyət göstərən şirkət planları müzakirə etdi və bunu bacararıq. Təklifimizi təqdim edəcəyik, dedi. Təklifi etdilər və tenderi də uddular. Dağları yerindən tərpədə biləcəyinə inanan insanlar nail olurlar. Tərpədə bilməyəcəyinə inananlar isə bacarmazlar. İnam bacara bilmək gücünü qızışdırır və hərəkətə keçirir. Əslində indiki dövrdə inam dalğaları yerindən tərpətməkdən daha böyük işlər bacarmaqdadır. Bugün kosmik kəşflərimizdəki ən əsas, bəlkə də yeganə faktor kosmosa hakim olmaq inamıdır. İnsanın kosmosa səyahət edə biləcəyinə qəti və sarsılmaz inamı olmasaydı, elm adamlarımızın daha irəli getməyə cəsarəti çatmaz, maraq və həyəcan hiss etməzdilər. Xərçəngin müalicəsinə olan inam əvvəl-axır nəticəsini verəcək. Xərçəngin müalicəsi üçün çarələr ortaya çıxaracaq.
La-Manş boğazının dibindən İngiltərəni materikə bağlayan tunelin inşaatı barədə söz-söhbətlər illərlə davam etmiş və bu tunelin tikilməsi cavabdeh insanların bu işi bacara biləcəklərinə inamla həyata keçmiş, reallaşmışdı. Bütün möhtəşəm kitabların, musiqilərin, filmlərin, elmi kəşflərin arxasında duran tətikləyici güc və inandırıcılıq qüvvəsi böyük nəticələrə inamla bağlıdır. Hər uğurlu işin, quruluşun və təşkilatlanmanın arxasında uğura olan inam dayanır. Müvəffəqiyyətə inam uğurlu insanların birinci dərəcəli mütləq surətdə vazkeçilməz xüsusiyyətləridir. Bacara biləcəyinizə inanın. Sözün əsl mənasında inanın. Bacara bilərsiniz, bacaracaqsınız. İllər ərzində işgüzar təşəbbüslərdə və cürbəcür işlərdə uğursuzluğa düçar olmuş çoxlu insanla ünsiyyətdə olmuşam. Uğursuzluq üçün xeyli səbəb və bəhanə eşitmişəm. Uğursuzluqlar barədə söhbətlər genişləndikcə son dərəcə vacib bir amil meydana çıxdı. Uğursuzluqla qarşılaşan insanın dilindən necə deyilməsindən asılı olmayaraq, adətən düzünü deyim heç işə yarayacağını fikirləşmirdim, yaxud hələ heç başlamamışdan şübhələrim, narahatlığım var idi. Əslində işin alınmamasına elə də təəccüblənmədim sözləri çıxır. Yaxşı, yoxlayacağam, sınayacağam, amma faydalı olacağını, nəticə verəcəyini zənn etmirəm yanaşması uğursuzluğa səbəb olur. İnamsızlıq, inancsızlıq mənfi gücdür. Ağıl inanmadığı, yaxud şübhə duyduğu vaxt inamsızlığı möhkəmlədir. Ona yardım edərək bəhanələr, səbəblər ortaya çıxarır. Əksər uğursuzluqlara səbəbkar inamsızlıq, şübhə, qorxu, şuuraltı istəksizlik, bacarmağı həqiqətən istəməməkdir. Şübhələri düşünün, uğursuzluğa düçar olun, qalibiyyətləri fikirləşin, uğur əldə edin. Bu yaxınlarda cavan bir xanım yazıçı ilə onun yazmaq həvəsi barədə söhbətləşirdik. Bu əsnada öz sahəsindəki ən yaxşı yazıçılardan birinin adı çəkildi. O, dedi, cənab X möhtəşəm bir yazıçıdır. Onun qədər uğur qazana bilmədiyim üçün təəssüf edirəm. Onun bu mövqeyi məni peşmançılığa uğratdı. Çünki o məşhur yazıçını tanıyırdım. Çox qabiliyyətli, çox bacarıqlı, yüksək dərəcədə özünə inama sahibdir. O ən yaxşılardan biri olduğuna inanır, beləliklə ən yaxşı mövqe tutur və yaxşı nəticələr nümayiş etdirirdi. Liderə hörmətlə yanaşmaq yaxşı xüsusiyyətdir. Ondan öyrənin, amma ona pərəstiş etməyin. Daha yaxşısını edə biləcəyinizə inanın. Daha yaxşısını bacara bilmərəm mövqeyinə lövbər salanlar yerində addımlayarlar. Buna bu cəhətdən nəzər salın. İnanc həyatda nə bacardığınızı tənzimləyən vasitədir. Adiliyin içində çabalayan və ayaqlarını sürüyə-sürüyə irəliləyən bir tanışınızı analiz edin. O, dəyərsiz olduğuna inanır. Buna görə də az ilə kifayətlənir və azalır. Böyük işlər görə biləcəyinə inanmır və görə də bilmir. Əhəmiyyətsiz olduğuna inanır. Ona görə də elədiyi hər şeydə əhəmiyyətsizliyin izi vardı. Vaxt keçdikcə özünə inamsızlığı danışığına, yerişinə, hərəkət və davranışına sirayət edir. Vasitələrini yenidən irəliyə doğru tənzimləmədikcə öz gözündə qiyməti azalır, getdikcə kiçilir və digər insanlar bizim özümüzdə gördüyümüzün eynisini gördükləri üçün ətrafdakı insanların gözündə də cılızlaşır. İndi isə inkişaf etməkdə və qabağa getməkdə olan insana fikir verək. O, çox dəyərli olduğuna inanır və çox alır. Böyük çətin işlərin öhdəsindən gələ biləcəyinə inanır və gəlir də. Etdiyi hər şey insanlarla münasibətlərində özünü aparması, xarakteri, fikirləri, dünya görüşü, baxış bucağı, bax, budur əsl peşəkar, çox vacib bir addımdır, dedizdirir. İnsan öz fikirlərinin böyük inamın məhsuludur. Vasitələrinizi irəliyə doğru tənzimləyin. Bacara biləcəyinizə olan dürüst, səmimi inamla uğur cəhdinizi işə salın. İnamınız böyük olsun, böyük inkişaf xətti çəkin və yüksəlin.
Bir neçə il öncə Detroitdə bir qrup iş adamı qarşısında çıxış etdikdən sonra onlardan biri yanıma gəldi. Özünü təqdim etdi və mənə çıxışınızdan həqiqətən zövq aldım. Bir neçə dəqiqə vaxt ayıra bilərsinizsə, sizə bir əhvalat danışmaq istəyirəm dedi. Qısa müddət sonra bir kafedə oturub içkilərimizi gözləməyə başladıq. Ağlınızın sizin əleyhinizə işləməsinə icazə vermək əvəzinə sizin üçün çalışmasını təmin etməklə əlaqədar dediklərinizlə üst-üstə düşən şəxsi təcrübəm var, deyə sözə başladı. Özümü adilik dünyasından çəkib yüksəklərə necə çıxartdığımı heç kimə deməmişdim. Amma sizə danışmaq istəyirəm deyərək davam etdi. Sizi dinləməkdən böyük zövq alaram dedim. Cəmi 5 il əvvələcən asta addımlarla irəliləyən, qəlibçiliklə məşğul olan adi bir insan idim. Orta standartlarda adi bir yaşayış qurmuşdum. Amma ideal həyat tərzindən çox uzaq idim. Evimiz kiçik idi. İstədiyimiz çox şey üçün pulumuz çatmırdı. Xanımım da sağ olsun şikayətlənmirdi. Lakin xoşbəxt olmaqdan çox taleyinə boyun əymiş olduğu bəlli idi. Təmiz ürəkli həyat yoldaşım və 2 övladımızı necə məyus etdiyimi gördükcə həqiqətən ürəyim ağrıyırdı. Bugün isə hər şey tamamilə fərqlidir deyib davam etdi. İndi bizim 800 kvadrat metr ərazidə inşa olunmuş bir evimiz, buradan bir neçə yüz kilometr şimalda isə bağ evimiz var. Artıq uşaqlarımızı yaxşı bir universitetə göndərə bilməyəcəyimizin nigaranlığını çəkmirik. Gələn yay ailəvi bir aylıq istirahət üçün Avropaya uçacağıq. İndi həqiqətən yaşayırıq. Bütün bunlar necə baş verdi deyə soruşdum. Hər şey bu axşam sizin dediyiniz inamın gücündən istifadə etməklə dəyişdi. 5 il əvvəl burada Detroitdə bir qəlibçi şirkətinin olduğunu eşitdim. O vaxtlar Clevelanddə yaşayırdıq. Biraz pul qazanmaq ümidi ilə o şirkətə iş üçün müraciət etməyə qərar verdim. Bazar gününün axşamı ertədən buraya gəldim. Görüş isə bazar ertəsi günü olmalı idi. Yeməkdən sonra otel otağında oturdum və bir səbəbə görə özümdən sözün əsl mənasında iyrəndim. Niyə? Deyə soruşdum. Nəyə görə bu qədər kiçik imkanlara malik bir işə girmək üçün canfəşanlıq edirəm? Hətta bugün də məni hərəkətə gətirən şeyin nə olduğunu bilmirəm. Amma otel kağızlarından birini götürdüm və illər ərzində yaxşı tanıdığım, məni həm qazanc miqdarı, həm də vəzifə cəhətdən ötüb keçmiş 5 nəfərin adını yazdım. İkisi şəhərin gözəl məhəllələrinə köçmüş köhnə qonşularımdır. Digər ikisi şirkətlərində işlədiyim adamlardır. Üçüncüsü isə qaynımdır. Sonra yenə də nə səbəbə bunu eləməyə qərar verdiyimi bilmirəm, özümə sual verdim. Bu 5 tanışım daha yaxşı şeylərin xaricində məndə olmayan nəyə sahibdirlər? Ağıl cəhətdən müqayisə etdim. Səmimi deyim, məndən ağıllı olmaqlarını zənn etmirəm. Düzü təhsil, savad, qərarlılıq, fərdi bütövlük və vərdişlər cəhətdən də məndən daha yaxşı olduqlarını demək mümkün deyildi. Nəhayət, insanın davamlı olaraq eşitdiyi başqa bir uğur faktoruna gəlib yetişdim. Təşəbbüs. Etiraf etmək xoş deyildi, amma bu belə idi. Bu məqamda mənim göstəricilərim tanışlarımdan açıq-aşkar zəif idi. Gecə saat 3-ə qalmışdı, amma zehnim təəccüb doğuracaq dərəcədə gümrah və təmiz idi. Birinci dəfə idi öz zəif cəhətimi görmüşdüm. Daim kilitləndiyimi, böyük işlərə girişməkdə həvəssiz olduğumu kəşf etdim. Daima xırda işlərin arxasınca qaçmışdım. Özümü daha da çox analiz edib dərindən düşündükcə təşəbbüskarlıqdan məhrum olduğumun, kasad qalmağımın səbəbini tapdım. Daxilən çox da dəyərli olduğuma inanmırdım.
Gecənin irəliləyən saatlarında elə ordaca oturub özümə qarşı inamsızlığımın üzərində necə bir hakimiyyət qurduğunu və ağlımı necə öz əleyhimə işlətdiyimi gözdən keçirdim. Öz-özümə necə irəliləyə biləcəyimi fikirləşmək əvəzinə niyə irəliləyə bilmədiyimi təkrarlaya durduğumun fərqinə vardım. Özümü cılız görür və layiq olduğum qiyməti vermirdim. Etdiyim hər şeydə özümü dəyərsiz hiss etmə əlamətlərinin mövcud olduğunu başa düşdüm. Yalnız o zaman ağlıma özümə inanana qədər başqa heç kimin mənə inanmayacağı fikri gəldi. O anda qərar verdim. Özümü ikinci növ hiss etməkdən əl çəkirəm. İndidən etibarən özümü kiçik görməyəcəm və ucuz satmayacağam. Səhər o özünə inamım yerində idi. İş müsahibəsi əsnasında yenicə əldə etdiyim inamımı ilk dəfə sınaqdan keçirməyə qərar verdim. Görüş üçün Detroitə gəlməmişdən qabaq o vaxtki maaşımdan $750 yaxud $1000 daha artıq maaş tələb edə biləcəyimi düşünürdüm. Ancaq indi bu rəqəmi $3500 yüksəltdim. Çünki artıq dəyərli və bahalı bir insan olduğumu anlamışdım. İşi aldım. Özümü yaxşı satdım. Çünki o uzun şəxsi analiz gecəsinin sonunda özümdə məni daha çox əhəmiyyətli, yararlı edən xüsusiyyətlər tapmışdım. Həmin işi əldə etdikdən sonra 2 il ərzində işini bacaran adam kimi etibar qazandım. Sonra bazarda durğunluq başladı. Bu mənə daha da qiymət qazandırdı. Çünki o sahədə ən yaxşı iş həll edənlərdən biri idim. Şirkət yenidən quruldu, yenidən qurma baş verdi. Mənə əhəmiyyətli miqdarda hissə payı və həm də daha çox məvacib təyin olundu. Özünüzə inanın, onda yaxşı işlər baş verəcək. Beyniniz bir fikir zavodudur. Gün ərzində saysız hesabsız fikir istehsal edən, gərgin işləyən işgüzar bir fabrikdir. Fikir zavodunuzdakı istehsala 2 istehsalat rəisi cavabdehlik daşıyır. Bunlardan birinə Qalib, digərinə isə məğlub adı verəcəyik. Cənab Qalib nikbin fikirlər istehsalına cavabdehdir. O, nələri bacara biləcəyiniz, nə üçün bacarıqlı olduğunuz, nədən ötürü bacaracağınızla bağlı səbəbləri istehsal etmək üzrə ixtisaslaşmışdı. O biri rəis, cənab Məğlub isə mənfi, bədbin, tənqidçi, hər şeyi cılız görən fikirlər istehsal edir. O nəyə görə bacara bilməyəcəyinizin, nə üçün aciz olduğunuzun səbəblərinin, daha doğrusu bəhanələrinin inkişaf etdirilib gücləndirilməsi sahəsində mütəxəssisdir. Onun ixtisas sahəsi nə üçün uğur qazanmayacaqsızın fikir şəbəkəsidir. Cənab Qalib də, cənab Məğlub da çox itaətkardır. Onlar ən xırda zehni arzuları yerinə yetirməyə hazırdılar. İstəklərə dərhal diqqət yetirir və o anda da reaksiya verirlər. Sizin işiniz sadəcə olaraq onlara siqnal göndərməkdən ibarətdir. Əgər siqnal müsbətdirsə, cənab Qalib qabağa keçib işə başlayır. Eyni ilə siqnal mənfidirsə, cənab Məğlub hərəkətə keçir. Bu 2 rəisin sizin üçün necə işlədiyini görmək məqsədi ilə belə bir təcrübəni sınaqdan keçirin. Öz-özünüzə bugün çox pis gündür deyin. Bu söz cənab Məğlubu hərəkətə gətirən siqnalı göndərir və o sizin haqlı olduğunuzu sübuta yetirmək üçün bəzi dəlillər istehsal edir. Sizə havanın çox isti yaxud çox soyuq olduğunu, bugün işlərin pis gedəcəyini, satışların zəifləyəcəyini, insanların hissli olacağını, xəstələnə biləcəyinizi, həyat yoldaşınızın əsəbi əhval-ruhiyyədə olacağı fikirlərini irəli sürür. Cənab Məğlub son dərəcə təsirlidir. Cəmi bir neçə saniyə içində sizi razı salır. Bugün pis gündür. Gün sizin xəbəriniz belə olmadan həqiqətən də pis bir günə çevrilir. Amma öz-özünüzə bugün nə gözəl gündür deyin. Dərhal cənab Qalibin hərəkətə keçməsi üçün siqnal göndərilir. O sizə bugün əsrarəngiz bir gündür, hava mükəmməldir, həyat gözəldir, bugün yığılıb qalmış işlər tamamlana, çətinliklərin bir hissəsi həll edilə bilər deyir. Ondan sonra həqiqətən də gözəl bir gün başlayır.
Eynilə cənab məğlub sizin nə üçün cənab Smithə heç nə sata bilməyəcəyinizi əsaslandırarkən, cənab qalib sata biləcəyinizi göstərəcək. Cənab məğlub sizi uğur qazanmayacağınıza razı salmağa çalışarkən, cənab qalib isə nə üçün nail olacağınızı misallarla izah edəcək. Cənab məğlub Tom haqqında yeni bir dəhşətli fikir istehsal edib irəli sürərkən, cənab qalib Tomu nəyə görə sevdiyiniz barədə çoxlu səbəblər sadalayacaq. Bu rəislərdən hansına daha çox iş tapşırsaz, o bir o qədər güclənər. Cənab məğluba daha çox iş versəz, işçilərin sayını da artıracaq, beyninizdə daha çox yer zəbt edəcək. Nəticədə bütün fikir istehsalat birliyinin idarəçiliyini öz əlinə keçirəcək və istehsal olunan fikirlərin hamısı bədbin təbiətə sahib olacaq. Burada yeganə məntiqi iş cənab məğlubu işdən qovmaqdır. Ona ehtiyacınız yoxdur. Axı sizə bacara bilməyəcəyinizi, münasib olmadığınızı, uğur əldə etməyəcəyinizi və buna bənzər fikirlər deyən rəis nəyinizə lazımdır? Cənab məğlub getmək istədiyiniz yerə çatmağınıza kömək etməyəcək. Ona görə də onu dərhal sıradan çıxartmalı, işinə son qoymalı, beyninizdən çıxarıb atmalı və bir də geri qayıda bilməyəcək şəkildə uzaqlaşdırmalısınız. Vaxtınızı bütünlüklə cənab qalibdən istifadəyə həsr edin. Ağlınıza hər hansı bir fikir gələndə cənab qalibdən sizin üçün işə başlamasını istəyin. O, sizə necə bacara biləcəyinizi göstərəcək. İndi və sabah arasındakı vaxt intervalında ABŞ-da 11.500 yeni istehlakçı, müştəri bazara çıxmış olacaq. Hər il əhali müəyyən dərəcədə çoxalmağa davam edir və yeni nəsillər iş həyatına atılır. Təsəvvür edin, yeni sahələr, yeni bazarlar, yeni elmi təşəbbüslər, bunlar hamısı fürsət deməkdir. Bu, yaşamağın ən mükəmməl vaxtıdır. Bütün proqnozlar hər sahədə ən yüksək səviyyəli insanlara rekord səviyyədə ehtiyac olacağını göstərməkdədir. Bunlar başqalarına təsir edə bilmək, onların işlərini idarə etmək, onlara lider imkanları ilə xidmət etmək kimi üstün bacarıqlara sahib insanlardır. Rəhbər vəzifə tutan insanlar bütünlüklə peşəkar yaxud hal-hazırda peşəkarlaşmaqda olanlardır. Onlardan biri də sizsiz. Şübhəsiz bu ehtiyac partlayışı fərdi uğur üçün zəmanət vermir. Uzaq planda ABŞ davamlı olaraq böyüməkdə olan ölkədir. Amma elə ilk baxışdaca milyonlarla insanların böyük əksəriyyətinin çırpındığını, lakin uğur qazana bilmədiklərini görmək çətin deyil. Son 50 il ərzində meydana çıxan inanılmaz fürsətlərə baxmayaraq, xalqın əksəriyyəti hələ də adiliyə, bəsitliyə ilişib qalmaqdadır. Gələcək sürətli böyümə mərhələsində əksər insanlar qayğı hiss etməyə, narahat olmağa, qorxmağa, etmək istədiklərini edə bilməməyə, özlərini önəmsiz, lazımsız, dəyər verilməyən, təqdir olunmayan fərd kimi hiss edərək sürünməyə davam edəcəklər. Nəticə olaraq nümayiş etdirdikləri şeylər onlara lazımsız mükafatlar, əhəmiyyətsiz xoşbəxtlik qazandıracaq. Yalnız özlərini uğurlu insana çevirə bilmək üçün necə düşünmək lazım gəldiyini öyrənən o ağıllı insanlar və icazənizlə bütün səmimiyyətimlə sizin onlardan biri olduğunuza inandığımı deməyə icazə verin, yoxsa bəxtinizə bel bağlayar və bu kitabdan faydalanmağa çalışmazdınız. Fürsətləri mükafata çevirə biləcəklər. İçəri girin, müvəffəqiyyətin qapıları taybatay açıqdır. Həyatdan hər istədiyini ala bilən o seçilmiş qrupa daxil olacağınızı qeyd edin. Müvəffəqiyyətə aparan birinci addım elə budur. Bu, uğurun əsas addımıdır. Bu addımı diqqətdən qaçırmamalısınız. Birinci addım, özünüzə, nail olacağınıza inanın. İnam gücünü inkişaf etdirmək. İnam gücü qazanmağın, onu inkişaf etdirməyin və gücləndirməyin 3 yolu var. 1. Uğuru düşünün. Uğursuzluğu düşünməyin. İş yerinizdə və evinizdə uğursuzluq fikirlərinin yerini uğur düşüncələri ilə doldurun.
Çətin vəziyyətdə qaldığınız zaman bacaracağam deyə bilin. Yəqin məğlub olacağam deyə fikirləşməyin. Bir başqasıyla rəqabətə girəndə mən ən yaxşılarla eyni sıradayam deyin. Bunlar məndən daha yaxşıdırlar deməyin. Qarşınıza hansısa bir fürsət çıxanda bacarmaram deyil, bacara bilərəm deyə düşünün. Uğura aparan ən əsas fikrin bacaracağam düşüncəsinin sizin düşüncə dövrünüzə hakim olmasına şərait yaradın. Uğur haqqında düşüncə beyninizi uğur əldə etmək planları yaratmağa şərtləndirir. Uğursuzluğu düşünmək isə əksinə beyni uğursuzluğu yaradan digər fikirləri düşünməyə şərtləndirir. 2. Nizamlı şəkildə özünüzə fikirləşdiyinizdən daha yaxşı olduğunuzu xatırladın. Uğurlu insanlar metafizik gücə sahib supermenlər deyillər. Uğur super beyin gücü tələb etmir. Onun heç bir mistik tərəfi də yoxdur. Müvəffəqiyyət bəxtdən asılı deyil. Uğur qazananlar özlərinə və gördükləri işlərə inam formalaşdıran adi insanlardır. Əsla özünüzü zəif görməyin. Sadəlöv olmayın. 3. Böyükcə inanın. İnamınız böyük olsun. Uğurunuzun miqyası inamınızın ölçüsü ilə təyin olunur. Kiçik hədəflər fikirləşin və kiçik uğurlar gözləyin. Böyük hədəflər düşünün və böyük uğurlar əldə edin. Bunu da unutmayın. Böyük fikirlər və planlar adətən kiçik fikir və kiçik planlardan daha asandır. Ən azından daha çətin olmadıqları dəqiqdir. General Electric Company-nin idarə heyətinin sədri cənab Ralph Kordiner bir liderlik konfransında dedi. Liderliyi məqsəd seçən hər insandan özü və müəssisəsi üçün öhdəsinə bir fərdi inkişaf proqramı götürmək qərarlılığı gözləyirik. Heç kim bir başqasına inkişaf etmək əmri verməyəcək. Bir insanın öz ixtisas sahəsində geri qalması yaxud irəliləməsi o fərdin şəxsi məsələsidir. Bu inkişaf prosesi vaxt və fədakarlıq tələb edir. Kimsə bunu sizin yerinizə edə bilməz. Cənab Kardinerin tövsiyəsi məntiqlidir və tətbiq oluna bilər. Bunu yaşayın. İdarəçilikdə, satışda, mühəndislikdə, yazıçılıqda, aktyorluqda və başqa bütün sahələrdə yuxarı səviyyəyə çatan insanlar oraya etina ilə və davamlı bir fərdi inkişaf və böyümə planını təqib edərək yüksəlirlər. Bu kitabın da tərtib etdiyi kimi hər hansı bir təhsil proqramı 3 hissədən ibarət olmalıdır. Birincisi, məzmunu təqdim etməli, nə edilməlidir? İkincisi, üsulu göstərməli, necə edilməlidir? Üçüncüsü, dəyərini təyin etmə sınağından keçməli, nəticəyə varılmalıdır. Uğur üçün fərdi təlim proqramımızın nə hissəsi uğurlu insanların mövqe və üsulları əsasında tərtib olunur. Özlərini necə idarə edirlər, maneələrin öhdəsindən necə gəlirlər, başqalarının hörmətini necə qazanırlar, onları adi insanlardan fərqləndirən nədir, necə düşünürlər, inkişaf və böyümə planınızın necə hissəsi bir sıra dəqiq məlumat verən yol, həll yolu göstərən bələdçilərdir. Bunlarla hər fəsildə rastlaşacaqsınız. Bu bələdçilər işinizə yarayacaq, onları tətbiq edin və nəticələri özünüz görün. Bəs təlimin ən vacib hissəsi nəticələr? Qısaca izah etsək, burada təqdim olunan proqramın etina ilə tətbiqi hal-hazırda sizə absurd görünə biləcək ölçüdə uğur gətirəcək. Hissələrə ayrılmış uğur üçün fərdi təlim proqramınız bir sıra mükafatlar qazandıracaq. Ailənizdən daha dərin hörmət mükafatı, dostlarınız və iş yoldaşlarınız tərəfindən bəyənilmə mükafatı, özünüzü faydalı hiss etmək, fərqlənmək, vəzifə sahibi olmaq mükafatı, artan gəlir və daha yüksək bir həyat şəraiti mükafatı. Təliminizi özünüz idarə edib, özünüz də həyata keçirəcəksiniz. Heç kim başınızın üstündə durub sizə nəyi necə etməyinizi deməyəcək. Bu kitab bələdçiniz olacaq, amma özünüzü yalnız özünüz anlaya bilərsiniz. Yalnız siz özünüzə bu təlimin tətbiqini tapşıra bilərsiniz. Yalnız siz əldə etdiyiniz irəliləyişi qiymətləndirə bilərsiniz. Yalnız siz hədəfinizdən biraz yayındığınızı hiss edəndə düzəliş addımları ata bilərsiniz. Qısası, böyük və daha da böyük uğurlar qazanmaq üçün
özünüzü elə siz özünüz öyrədəcəksiniz. Hal-hazırda araşdırma apara biləcəyiniz tam təchizatlı bir laboratoriya sahibisiniz. Bütün mühitiniz buraya daxildir. Sizin laboratoriyanız insanlardan mütəşəkkildir. Bu laboratoriya sizə insan davranışlarının mümkün olan hər növ nümunəsini təqdim edir və özünüzü öz laboratoriyanızda bir elm adamı kimi görməyə başladığınız andan etibarən öyrənə biləcəyinizin həddi hüdudu yoxdur. Üstəlik, istədiyiniz müddətə bu laboratoriyadan müstəqil istifadə edə bilərsiniz. Öz laboratoriyanızın müdiri kimi bütün elm adamlarının etdiyini müşahidə etmək və təcrübədən keçirmək istəyəcəksiniz. Bütün həyatı boyu ətrafı insanlarla əhatələnmiş olmasına baxmayaraq, çoxlarının insan hərəkətinin və davranışlarının səbəbini az anlaması sizcə də qəribə deyilmi? Çoxu savadlı müşahidəçi deyildir. Bu kitabın vacib məqsədlərindən biri də insan hərəkət və davranışlarını müşahidə etmək, insan fəaliyyətinə aid dərin bir qavrama qabiliyyəti inkişaf etdirmək üçün özünüzü yetişdirməyə köməklik göstərməkdir. Özünüzə bəzi suallar vermək istəyəcəksiniz. Məsələn, nə üçün John bu qədər uğur qazandığı halda Tom güc-bəla dolanacağı qədər qazanc əldə edə bilir? Tom güc-bəla dolanacağı qədər qazanc əldə edir. Nə üçün bəzilərinin çoxlu dost tanışı var, bəzilərinin isə cəmi bir neçə? Nə üçün insanlar eyni şeyi bir nəfər deyərkən razılıqla dinləyir, bir başqası isə həmin şeyi dediyi halda heç ona qulaq da asmırlar? Təlimi bitirdiyiniz vaxt çox bəsit bir müşahidə ilə vacib məlumatlar əldə edəcəksiniz və əhəmiyyətli dərslər alacaqsınız. Burada savadlı müşahidəçi olmanıza kömək edəcək 2 xüsusi tövsiyəmiz var. Bunun üçün tanıdığınız ən uğurlu və ən uğursuz 2 insanı seçin. Sonra kitab üzrə irəlilədikcə uğurlu tanışınızın uğur prinsiplərinə necə bağlı olduğunu və onları necə tətbiq etdiyini izləyin. Əlavə olaraq bu 2 ən aşağı və ən üst nöqtədə olan insanı təhlil etmənin bu kitabda ümumiləşdirilmiş həqiqətlərin müdrikliyini görməyə kömək edəcəyinin fərqinə varın. Başqa bir insanla qurduğunuz təmas sizə uğurun yaranma və inkişaf prinsiplərinin necə işlədiyini görmək imkanı verir. Məqsədiniz uğurlu fəaliyyəti və əməlləri vərdişə çevirməkdir. Bir şey nə qədər çox təcrübədən keçirilirsə, o qədər qısa müddətdə köklü vərdiş halını alır. Çoxumuzun hobbi olaraq bitki yetişdirməyi xoşlayan dostlarımız var. Hamımız onlardan belə bir söz eşitmişik. Bu bitkilərin böyüdüyünü görmək adamı çox həyecanlandırır. Qulluğa və suya necə cavab verdiklərinə bax. Keçən həftəyə nisbətən nə qədər böyüdüyünü görürsənmi? Əlbəttə, insan təbiətlə diqqətli bir əməkdaşlığa başlasa, nələr baş verəcəyini müşahidə etmək həyəcan vericidir. Amma bu, sizin özünüzə etina ilə tətbiq etdiyiniz idarə etmə proqramına göstərdiyiniz reaksiyaları müşahidə etməklə müqayisədə hiss edəcəyiniz sehirli gücün heç onda biri qədər də deyil. Gündən günə, aydan aya özünüzü daha inamlı, daha təsirli və daha bacarıqlı hiss etmək çox zövq vericidir. Həyatda heç bir şey sözün əsl mənasında sizə uğura gedən yolda olduğunuzu bilmək qədər zövq yaşatmaz. Heç nə özünüzdən yüksək səviyyədə faydalanmaq ola biləcəyinizin ən yaxşısı olmağa çalışmaq qədər böyük bir mübarizə tələb edə bilməz. İnsanlar, uğur qazanmaq barədə öz-özünüzə fikirləşərkən üzərində işləyəcəyiniz və araşdıracağınız tək şey insanlar olacaq. Uğur ilə mükafatlandıran prinsiplərin kəşfi və sonra bunları həyata tətbiq etmək üzrə insanları çox diqqətlə təhlil edəcəksiniz. Dərhal başlamaq istəyəcəyinizə inanıram. İnsanlarla bağlı çalışmalarımızda dərinə endikcə uğursuz insanların beyin öldürücü bir düşüncə xəstəliyindən istirab çəkdiklərini aşkar edəcəksiniz. Biz bu xəstəliyə bəhanəçilik deyirik. Hər uğursuzluğun tərkibində bu xəstəliyin təkmilləşmiş forması mövcuddur. Adi insanların əksəriyyətində bu xəstəliyin əlamətinə rast gəlinir, az olsa belə. Bu xəstəliyin inkişafda olan fərdlə əlində olanı belə qoruyub saxlamaqda çətinlik çəkən fərd arasındakı fərqi göstərdiyini öyrənəcəksiniz.
Bir fərdin daha çox uğur qazandıqca bəhanə gətirməyə də o qədər az meyil göstərdiyini müşahidə edəcəksiniz. Amma heç yerə getməyən və harası çatmaq üçün heç bir planı olmayan fərdin daima səbəblərini açıqlamaq üçün bir kitablıq dəlil və bəhanəsi var. Adi uğurlara sahib insanlar nə üçün böyük uğurlara sahib olmadıqlarını, nə üçün bacarmadıqlarını, nə üçün etmədiklərinin səbəblərini izah edib əsaslandırmaqda qətiyyən gecikmirlər. Uğurlu insanların həyatlarını nəzərdən keçirin. Adi bir insan tərəfindən irəli sürülən bütün bəhanələr uğur qazanmış insanlar tərəfindən də tapıla və istifadə oluna bilərdi. Lakin nə tapıldı, nə də istifadə olundu. Həyatın boyu kölgəsinə sığınmaq üçün bir yaxud daha çox ciddi bəhanə tapa bilməyəcək iş adamına, hərbiçiyə, idarəçiyə, satıcıya, peşəkara ya da liderə heç rast gəlmədim və eşitmədim. Roosevelt ayaqlarının yer tutmaması bəhanəsinə sığına bilərdi. Truman ali təhsilli olmadığını bəhanə gətirə bilərdi. Kennedy mən prezident olmaq üçün hələ çox gəncəm deyə bilərdi. Johnson və Eisenhower keçirdikləri infaqların arxasında gizlənə bilərdilər. Hər xəstəlik kimi bəhanəçilik də lazımi şəkildə müalicə edilmədiyi təqdirdə daha təhlükəli vəziyyət alır. Fikir xəstəliyinə yoluxmuş insan belə bir zehni mərhələdən kifayət qədər yaxşı yaraşdıra bilmirəm. Vəziyyətdən çıxmaq üçün hansı bəhanələri gətirə bilərəm? Səhhətin pisləşməsi, təhsilin azlığı, yaşlılıq, çox gənc olmaq, bəxtsizlik, tərslik, həyat yoldaşı, ailədən gələn qüsurlu tərbiyə. Bu uğursuzluq xəstəliyindən zərər çəkən şəxs özünə yaxşı bir bəhanə tapıb seçən kimi ondan möhkəm-möhkəm yapışır. Sonra özünə və başqalarına niyə irəli gedə bilmədiyini izah edərkən həmin bəhanəyə söykənir. Beləliklə, xəstə bu bəhanədən hər istifadə edəndə bəhanə şuur altının daha da dərinliyinə işləyir və özünə orada məskən salır. Fikirlər mənfi və ya müsbət daima təkrarla qidalanarsa daha da qüvvətlənər. Başlanğıçda bəhanəçi müdafiə dəlilinin az-çox yalan olduğunu bilir. Amma bunu tez-tez təkrarladıqca tamamilə düz olduğunu, kifayət qədər uğur qazana bilməməyinə bunun səbəbiyyət verdiyini qəbul edir və razılaşır. Deməli, özünüzü müvəffəqiyyətə hazırlama planınızda birinci əməliyyat özünüzü uğursuzluq xəstəliyi olan bəhanəçiliyə qarşı peyvənd etməkdir.